Kəşfiyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 24, sual 4. Uşaqlar, bu sualımız ardıcıllıq bölməsinə aiddir. Burada ardıcıllığın nədən ibarət olduğunu müəyyənləşdirək. Deməli, 4-ü 7-yə vursaq, 28 alınacaq. Yəni, 4 vur 7 bərabərdir 28. Daha sonra 28-in üzərinə 3 gəlirik. 28 üstə gəl 3 bərabərdir 31. Bu ədədimizi alırıq. Yəni ardıcıllığımız bu şəkildə olur. Daha sonra 4-ü 31-ə vururuq. Çünki burada görürük ki, fiqurlarımız 2 hissəyə ayrılıb. Kvadrat və başqa bir fiqur verilib. Yəni biz kvadrat fiqurlarında ardıcıllığı bir istiqamətdə aparmalıyıq, digər fiqurlarda başqa istiqamətdə aparmalıyıq. Yenidən kvadrat fiqurunun içərisindəki ədədi, yəni ilk ədədi 4-ü 31-ə vurduq. Bu dəfə 124-ü aldıq. Və baxırıq. 124-ün içərisində olduğu fiqur digər fiqurla eynidir. Yəni 28 ədədi ilə eynidir. Bayaq 28 ədədindən sonrakı ədədi tapmaq üçün onun üzərinə, yəni 28-in üzərinə 3 gəldik. Deməli, eyni qayda ilə 124-ün üzərinə də 3 gəlməliyik və kvadratın içərisindəki ədədi tapmalıyıq. 124 üstə gəl 3 bərabərdir 127. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.